Suallarımızdan birincisi belədir ki, depressiya genetikdir. Bütün əslində xəstəliklər genetik olma ehtimalı var. Biz əlbəttə yəni bilmirik ki, nəsillər əvvəl bizə genlərimizi verən ulu dədə-babalarımızda nə xəstəliklər olub. Ulu dədəmiz ya da ulu nənəmiz depressiyada olub, onu bilməyə bilərik. Əlbəttə genlərlə aktarılır. Genlərlə aktarılmamış da ola bilər. Bəlkə də nəslimizdə ilk dəfə bizdə depressiya çıxmış ola bilər. Bu da hər hansı bir psixososial streslə də baş verə bilər. Ta ki, işini itirmək ya da iflas etmək ya da sevdiyindən ayrılmaq kimi ya da universitetə girməmək kimi səbəblər də ola bilər. Bəli, yəni depressiya və ümumən psixiatri xəstəliklər genetik ola bilir əsas.